Hörmətli izləyicilərim, sizi səfalı bir təqdimata dəvət edirəm. Gəlmişəm Şamaxı şəhərinin Çuxuryurd kəndinə. Bir hörmətli izləyicim dəvət edib ki, Tural əfəndi, hörmətli izləyiciləri və bu bal qaymağı, ikranı təqdim elə. Bəli, gör sizə nə təqdim edirəm. Otel istəyirsiniz, edə bilərsiniz. Üçbucaq afirem istəsəz, burada edə bilərsiniz. Bura biznesin məkanıdır. 42 sotun üzərində, əzizləyicilər, sizə nə az, nə çox, 1 yox, 2 yox, 3 yox, 5 dənə villa təqdim edirəm. Bir həyətdə, amma ayrı-ayrı girişləri olan, ayrı-ayrı həyəti, manqal zonası, pisetkası olan möhtəşəm bir şəhərci təqdim edirəm. Operator bir dənə kadrı görsətsin, yaşıllığa baxın, feyziyab olun. Bunların hər biri bir villanın pisetkasıdır. Çaysız olmaz. Çaylarınızı qarışdırın, limonu stakanınıza atın, təqdimata başladıq. Çuxuryurdun tam mərkəzidir bura. Hörmətli izləyicilər, Pirqolu yol deyirlər. Ana yolun, baxın, avtomobil gedir, diqqətlə kadrı sizə görsətsin operator. Ana yoldan 50 metr, ikinci həyət bu gördüyünüz villadır. Ona görə əvvəlində dedim ki, buradan yaxşı otel çıxar. Mənzərə birbaşa dağdır. Elə bir ki, Windows proqramında mənzərəyə baxırsan da, yəni odur mənzərə. Keçəyini villaları yaxından göstərim sizə. Hər villanın özünün internet sistemi, işığı, qazı, suyu, mərkəzləşmiş kanalizasiya sistemi, yolu asfalt. Buranın infrastrukturu şəhərdəki çox qəsəbələrdən daha gözəldir, hörmətli izləyicilər. Qonşular da demirəm zaten, məndən də yüzəvə yaxşı bilirsiniz ki, bu ərazi necə pafisli ərazidir. Bu qonaq otağının evini mən sizə təqdim edeyim, qısa-qısa göstərəcəm. Hamam otağı, qardiroblu otaq, sanitar qovşağı birinci mərtəbədə, ikinci mərtəbədə isə qonaqlar üçün nəzərdə tutulmuş yataq otaqları var. Veranda, açılıb bağlanan cam balkon və burada möhtəşəm bir mənzərə var, onu sizə təqdim eləmək istəyirəm. Birbaşa Çuxuryurdun dağlarına baxırsan. Qısası burada hamam otağı da var, girən kimi tam təmirli. Bura villanın artıq pisetka zonasıdır, manqalnisi, duşu, suyu, hər şey çəkilib. Bu isə villanın 2 mərtəbəli villanın özüdür. Bura mətbəxi, bura hamam otağı, bura ikinci hamam otağı, orada vanlar, burada duş kabindir. Burada zal otağıdır villanın, birinci mərtəbənin, qalxaq ikinci mərtəbəyə. 1, 2, 3, 4 yataq otağı var. Bura ikinci evin həyətidir. Özünə aid xüsusi girişi var. Qış mətbəxi, içində kateni sistemi, belə bir gözəl, yaraşıqlı, dekorativ ağaclar. Burada dekor, bir dənə yerdən su çıxan, nə deyirlər ona? Çox maraqlı görsən. Nə adı? Quyu suyu. Orada da böyük dəyərli izləyicilər, bisetkası var. Yəni, çox möhtəşəm bisetkadır. Operator sizə göstərəcək. Burada verandasıdır bağ evini. İndi yataq otaqlarını sizə təqdim edirəm. İndi sizə 3-cü villaya dəvət edirəm. Oranın da həyət yanı sahəsini, villanın özünü təqdim edim. Birlikdə feyziyab olaq, baxaq.
Bura isə təkcə 18 sotun üzərindədir. Hörmətli izləyicilər, mən bunu sizə niyə dedim? Əgər istəsəz, seçim eləsəz, siz bu sizə göstərdiyim villaları adden ala bilərsiniz. Məsələn, bu 18 sotun üzəridir, 2 mərtəbəli bunun bağ evi var, indi göstərəcək sizə kadrda. Yeni bir manqalı var, heç sahibi bu manqalda bir dəfə istifadə eləmir, çünki onun yanında balaca manqaldan istifadə edir. Oranı bir dənə göstərsin sizə Orxan bəy. O gördüyünüz hissədə böyük bir bisetkası var, dekorativ və burada olmayan ağac yoxdur. Yəni saysam gərək 1 saatlıq video çəkim sizə. Hər cürə bar verən meyvə var və bu villanın da mən sizə girişini təqdim edeyim. Adam özünü burada indeyski hesab edir, dəyərli izləyicilər. Yəni bobi çatmır da, yəni. Hər bir villanın su çəni var, ehtiyat su çəni. Yəni ağlınıza gələn, gəlməyən hər şey var da bu villada. Yenə deyirəm, təkrarçılıq olmasın, 5 dənə villanı gəldin ki, qardaş, bu mənə neçəyə versən, tapışsın 270 min manata, 10 sot, 2 mərtəbə. Bunu alıram. Şərt deyil ki, sən 42 sot alasan və yaxud da ki, otel tikmək istəyirsən. Afrem evlərdən elə günlük 250 manatdan ver icarəyə, biznes kimi artır. Yəni yeri əla olduğuna görə burada hər paltar əyninədir də, yəni bu sözümün canı odur. Bir dənə evi görsətsiniz siz operator. Başlayırsan. Bura girişidir, bura mətbəxidir. Dəyərli izləyicilər, bu evdə bütün pəncərələrdən həm dağa baxır, həm də arxaya meşəyə baxır. Burada hamam otağıdır, girən kimi. Yer üstü döşəmədir, yer paraketdir. Biraz yaşayış yoxdur deyə nəsə görsəz, onu tənqid eləməyin ki, paltar ortada deyək. Yəni yaşayış yoxdur. Adam illərlə gəlməyib də bura. Reallıq budur. Bura zal otağıdır. İndi bir-bir başqa otaqları sizə göstərək. Ayda sizə bir kadr göstərəcəm. Dəyərli izləyicilər, o bax nənə orada toxa vurur. Toxa bilir sizə nədir? Kəndə gəlib gələnlər bilər. O vaxt mən də kanikula gələndə toxa vurmağa öyrənmişdim. Sonra siqaret çəkdiyim nənəm bildi rəhmətli, başım vurmuş toxanı. Kartofla çıxarırlar belə bir ki. Sonda nə deyə bilərəm sizə? Hörmətli izləyicilərim, 42 sotun içində komplo hamısı bir yerdə 850 min manata satılır. Yer üzündə olan cənnəti təqdim elədim sizə. Amma yenə də vurğulayıram ki, dönə-dönə. Bunu siz 5 villanı ayrı-ayrı ala bilərsiniz. 250 min manatdan gəlin, 260 mindən gəlin. İndi çox burada açıb ağardım, xırdalamayım. Zəng eləyin. Gəlin, əli boş qayıtmayasınız. Sizin də Şamaxının Çuxur yurdunda, Windows mənzərəli yerdə villanız olmasını istəyirsinizsə, əlaqə nömrəsinə zəng eləyin. Sağ olun, var olun.